iki hemyerlimiz arasında soyuq yeller esti. İki dost iki yada çevrildi. Buz kesen bu münasibete sebep ne oldu? İki Azerbaycanlı, iki istedadlı insan, uzun illerdir ki Amerika'da yaşayan ve oralarda Stefano Suaros adıyla tanınan müğənni model Recep Recepli ve bokçasını çiğnine atıp okyanın otayında necə deyirlər Amerika arzusuna çatmağa çalışan müğənni İlhamə Qasımova. Vətəndə yolları belə kəsişməyən iki məşhurun qürbətdə aralarından qara pişik qaçdı. Bir-birini gülər üzlə qarşılayıb, dostluq sərgiləyən iki ifaçı arasında buz kəsən yellər əsdi. Nə baş verdi? Buna səbəb nə oldu? İlk olaraq Stefanonun ağzını arayıb, nə olub bitdiyini ondan xəbər aldıq. Demə, qara pişiyə çevrilib, iki Azərbaycanlı məşhuru küstürən mahnı olub. Suaros Qasımovayla əl-ələ verib, İş ortaya çıxartmaq istəyirdi ki, sizlərə yaxın zamanda çox yeni bir proyektimizi təqdim edəcək. Əslində bu proyektdə biz Azərbaycanlı məşhur müğənnimiz İlhamə xanımla birlikdə etməmiz gərəkirdi, amma İlhamə xanım nədənsə təklif buyurmadı. Bunu da bir yerlərə yazdıq. İlhamə Stefanonun gözünü yolda, qulağını səsdə qoyub. Ortalıqda peyda olmayıb ki, olmayıb. İlhamə xanım qatılmadı. Çünki səbəbini bilmədən qatılmadı, səbəb də söyləmədən qatılmadı, amma olsun, gələcəkdə çox duman ki, əslində bu məndən başladı, çünki İlhamə xanımın bir konserti vardı bu yaxınlarda New York'da. Mənim ona qatılmağımı düşünürdü, onun konsertinə getməyim düşünülmüşdü. Amma mən də müəyyən səbəblərdən Miami-də olduğum üçün gedə bilmədim. Bəlkə də İlhamə xanım yəni acığı olaraq şey olmadı ya, anlamadım səbəbini və bu şovda, bu proyektə mənə eşlik etmədi. Suaros'un uzanan əlini havada qoyan Qasımova Xəzər Magazinin çağırışına hay verdi. O, bu sudan özünü belə quru çıxarmağa çalışdı. Yəni, bilirsiniz, mən məşqlərə gedirəm, Stefan özü də bilir. Hər dəfə, hər axşamlar bizdə məşqlərdir və onu mən bulaxı bilmərəm, çünki bizim promo çəkilişimiz olacaq. Məhz həmən günü mən gedə bilmədim, çünki adətən 3-cü günlər, 3-5 bazar və yaxud 6-cı günlər bizim məşqlərimizin olan günüdür. Qəlbini qırdığı həmkarından fərqli olaraq, Qasımova ondan incimədiyini deyir. Mən Stefanodan inciməmişəm, çünki mən ümumiyyətlə insanların işinə görə, hər bir şeyə görə, ümumiyyətlə profesional olmağa çalışıram. Çünki mən də bilirəm, yəqin onun işləri olub, çünki o da burada moda həftəsi vardı, ona hazırlaşır, bilirəm. Ona görə də belə problem yoxdur. İnciməmişəm Stefanodan, biz həmişə alaqa saxlayıram, hərdəm yazıram. Yəni, bildim ki, gec-gec yazmağından indi deyirsiniz, indi anladım ki, yəqin incimişmiş məndən. İlhamə ilə duetləri baş tutmasa da, Suaros'un əli işdən soymuyor. O olmasın, bu olsun deyib, yeni mahnı yazdırıb. Çox güzəl musiqilər, lirik musiqilər və dinamik musiqilər gəlir. İnşallah bunların hamısını sizə önümüzdəki ilin yanvar-fevral aylarını təqdim edəcək, amma dekabra qədər də bir çox proyektlərimiz artıq hazır olacaq və hazırda sizlər üçün ən gözəl lirik musiqilərdən birini You Are The Reason Səbəb Sənsən deyə adlı bir musiqini təqdim edəcəm. Yaxın zamanlarda, çünki bu özəl olaraq Fashion Week üçün yazılmış bir musiqidir və ümid edirəm ki, bəyənəcəksiniz. Just to be with you, fix what I broke. Səsinə qüvvət verən ifaçı digər peşəsini də yaddan çıxarmır. Bir əli yağda, müğənnilikdə olan Stefanonun, bir əli də balda, modellikdə də axı. Odur ki, məşhur Amerikada keçirilən dəf həftələrində, dəfilələrdə at oynadır. Həm yerlimizin yaraşıqlı görünüşü modaçıları laqeyd qoya bilmir. Bildiyiniz kimi, sentyabr ayında şovlarımız davam başlayır və ayın 6-sından başlayaraq, hani şovlarım 7-si, 8-si, 9-u, 10-u, 12-sinə qədər sentyabr ayında.
birçok şovlara katılacak, birçok brandlerle çalışacak. Azerbaycanlı model başladı sinesine döyüp ilklerini bir bir ipe düzmeye. İlk Azerbaycan olarak dergimi de ben açtım. Moda dergisini ilk Azerbaycan'da, burada Amerika'da Azerbaycan olarak ben yarattım. Ve ilk dizayner olarak, Amerika'da yaratılmış dizayner olarak estetik dizayn, uşak ve büyük dizaynları, büyükler için kadın ve kişi koleksiyonunu ben təqdim ettim. Ve benden sonra artık birçok insanlar yavaş yavaş New York'ta da öz tanıtımlarına başladılar. Ve bu çok sevindirici bir halde aslında. Dünyanın harası olursa olsun fark etmiyor. Azerbaycan'ı yakışı mənimde tanıtmak her birimizin borcudur. Ve burada da hal-hazırda Amerika'da 3 ildir ki artık ben bunu edirəm. Elə bilməyin, qürbətdə özünə yer eləmək asan işdir. Əgər bunu bizim həmyerlilərimiz bacarıbsa, bizə ancaq sevinmək düşər. Bir də aralarındakı şimal buzlu küləkləri yerini isti iqlimlərə versə, daha yaxşı olar.